Salam, hər vaxtınız xeyirli olsun Monitoring TV-nin dəyərli tamaşaçıları. Mən Aynur Kərimlinin təqdimatında bugün biz həyat tərzinə köklənib dəbdən və gözəllikdən danışacağıq. Və düşündük ki, bugün kişi dəbinə nəzər salaq. Odur ki, biz yolumuzu saldıq Dejavu kişi geyimləri mağazasına. Və bugün qonağım var, daha doğrusu biz bu mağazanın qonağıyıq. Malik Əlizadə. Dejavu kişi geyimləri mağazasının rəhbəri. Xoş gəlmişsiniz və sizi efimizdə xoş gəlmişsiniz. Sizi mağazada görmək çox xoşdur. Çox sağ olun ki, gəldiniz və məni də bu verilişinizə qonaq elədiniz, belə deyim. Düşünürəm ki, maraqlı bir söhbət olar. Həm müştərilərimizə, həm izləyicilərimizə səmimi bir verilişimiz alınar. Aha. Mən baxıram mağazada maşallah çox gözəl geyimlər var. Birinci bu sualı vermək istəyirəm ki, neçə ildir artıq bu sahədəsiz? Bu il artıq 18 il oldu ki, mən sırf retail sahəsində, geyim sahəsində çalışıram. Bunlar müxtəlif mağazalara bölünür, fabrikalarda da çalışmışam. Bu həm bizdə, həm də Türkiyədə. Ən aşağı səviyyədən başlamışsınız. Ən aşağı səviyyədən. İndi buna yuxarı demək olmaz, orta səviyyə götürür. Yəni mərhələ. Bəli, sonra nəhayət bu mağaza qismət oldu. Çalışırıq geyimlər zövqümüzə uyğun olsun, müştərilərin zövqünə uyğun olsun, müasir tendensiyalara, müasir abu-havada olsun. Yəni köhnə fikirli, köhnə 10 il, 20 il bundan qabağın dəbi olmasın. İndi zaman da sürətlə inkişaf eləyir, insanların fikirləri də sürətlə inkişaf eləyir. Qabaq internet yox idi, Instagram, TikTok yox idi. Misal üçün Avropada dəbdə olan bir pencək, bir rəng Azərbaycan çatırdı 5 ildən sonra. İndi bir ay, bir həftə vaxt çəkmir. Bir şey yaranırsa, bəli, internet vasitəsilə artıq onu da biz də görürük, bizdə də o mallardan olmalıdır. Müştəri yox sözü eşitməməlidir, alternativ və müxtəlif şəkildə mağazində olmalıdır. Biraz belə maraqlı sahədə açıq hissədiyim. Bəs mağazanı işlətmək üçün hansı uğur olmalıdır? Uğur yolu nədən ibarətdir? Bilirsiniz, bu belə çox şaxəli bir sualdır. Mən özümə məxsus cavab verərdim buna. Birinci növbədə disiplindir. Hər bir işdə disiplin çox-çox önəmlidir və bu davamiyyət də olmalıdır. Kolleksiya gəlir, əgər satış olmasa da belə, hər həftə, hər ay yeni kolleksiya gəlməlidir. Çəkilişlər olmalıdır, müştərilərə zəng olmalıdır ki, təzə kolleksiya almışıq. Bu təkər tərpənəndən sonra biz başlayırıq satış əldə eləməyə, uğur qazanmağa. Bu disiplin, bu davamiyyət, yəni o çətin bir zəhmət var ya, arxa planda. O olmalıdır ki, biz bəhrəsini görə bilək. Bəs insanları özünüzü necə çatdırırsınız ki, məsələn, bizim belə bir məhsulumuz var, insanlar necə tanımalıdır sizi? Birincisi, artıq uzun illərdir bu sektordayıq. Yetəri qədər bir müştəri kütləsi var. Həm də bizdə Bakıda çox müştərilər belə qazanırıq. Əgər atasına xidmət göstərirəmsə, atasının dostu da gəlir. Oğluna xidmət göstərirsə, oğlunun qrup yoldaşı da gəlir. Belə hissə-hissə zəncirvarı şəkildə bir-birinə bağlanır. Müştəri məmnuniyyəti. Müştəri məmnuniyyəti, belə deyək. İkinci, sosial şəbəkələr, sizi kimi çox güclü efir vasitəsilə biz insanlara kolleksiyamızı çatdırırıq. Bunlar üst-üstə gələndə işimiz alına bilir. Aha, yaxşı, bəs bu mövsüm kişi dəbində nələr var, nələr önəmlidir? Bilirsiniz, hər il yaz aylarında biz eyni şeyi müşahidə edirik. Bu ilki kolleksiyada ən çox kətanlar, ən çox pambıqlar, ən çox rahat materiallar, komfort, pastelni tonlar, torpaq tonları daha ön plandadır. Yəni artıq bir neçə il bundan əvvəl insanlar kostyum alanda da sırf ciddi, işgüzar kostyum düşünürdülərsə, indi elə kostyumlar ortalığa çıxır ki, elə bir parçalar çıxır ki, heç inanmarsınız ki, bu parçadan kostyum da olarmış. Beli manjetli, ətəyi manjetli, tərkibində likrası olan, dartılan, astarsız, yəni elə bilin ki, bir idman kostyumu geyinmişsiniz, amma onlar artıq toy kostyumlardır. Bugünün tələbi olan dəblərdən biri də budur. Baxın, hazırda Avropa küçələrinə nəzər salsaq, orayla bizim ölkəmizdə fərq var. Bizdə çox təəssüflər olsun ki, insanlar hələ indi rəngli giyməyə üstünlüyü verirlər. Yəni biz rəngdən qorxuruq toplum olaraq. Niyə çəkinirlər rəngli giyməkdən? Əslində çox gözəl abu-hava yaradır, şəhərimizi gözəlləşdirir. Əgər biz paytaxtda yaşayırıqsa, paytaxtın sakinləri isə bu paytaxtda da insanlar gözəlləşdirir. Küçələrimiz super, xiyabanlar, parklar, hər tərəf əla, insanlarımız qapqara giyinirsə, bu dolayısı yolla əhval-ruhiyyəni də korlayır. Rəngli geyim, yəni abartı şəkildə yox, normal belə şərtlər altında rəngli geyim
çox gözəl görsənir. İnsan özgüvənini artırır, əhval-ruhiyyəsini qaldırır. Digər tərəfə, əks tərəfə də bir xoş bir müsbət aura verir. Mənim bir müştərim var. O deməli, belə deyim də ev satır. Özü də məşhur adamdır. TikTokda, Instagramda çox görmüsünüz. Deyir, Malik deyir. Bəlkə adını da deyəsən. Adını deməyə, çünki dostlar çox da inciyərlər bizdən. Deyir ki, gedirəm, deyir, misal üçün bir ev təklif eləməyə müştəriyə. Evin qiyməti 1 milyondur, misal üçün deyirəm də. Eyni adamam deyir, sportçini kostyum geyinib getsəm, idman paltarı geyinib getsəm, satışım olmur. Amma ən lüks paltarlarımı geyinirəm, elə özgüvənlə təqdim edirəm ki, o evdə satıram deyir. Müştərimə də xoş olur ki, mən onun görüşünə belə gəlmişəm, özümə də deyir, o xoş gəlir. Bu mənim üçün artıq deyir, bir dress koda çevrilir. Amma nəticə etibarıyla deyir ki, mən sadə bir maklerəm. Onun da geyimə ehtiyacı var, çünki müştəri ilə işləyir, belə deyim. Necə deyərlər, insanın geyiminə görə qarşılıq olur. Əhsən, tamamilə doğrudur, bəli. Doğruldu bu fikir. Siz dediniz ki, yəni o dəbli geyindiyinə görə, bahalı, artıq brend geyindiyinə görə müştərinin diqqətini cəlb edə bilər. Bəs yaxşı, aşağı büdcə ilə necə bahalı görünmək olarmı? Bilirsiniz, mənə görə büdcə məsələsi burada birinci məsələ deyil. Büdcə ən son düşünülən bir şeydir. Siz düşünürsünüz ki, bugün məsəl üçün bej rəngdə bir pencək geyinəcəksiniz. Bunun hansı markadan, hansı brenddən, hansı materialdan olmağı önəmli deyil. Siz bunu ən ucuz variantla tikdirə də bilərsiniz və yaxud da nə bilim bir qohumunuzun paltarını götürüb geyinə də bilərsiniz bir günlük tədbirdə. Amma orada yaratdığınız luklar, orada yaratdığınız kombinlər bir-birini tamamlayırsa, gözəl görsənirsə, artıq maddiyyat ikinci plandadır. Yəni çox ucuz qiymətə də bahalı görünüş əldə etmək olar. Yəni mümkündür. Əlbəttə mümkün. Bahalı geyimin rəngləri olur da. Məsələn, bej rəngi deyirlər ki, ət rəngi. Bəli. Bahalı görünür. Bilirsiniz, rənglərdə ən çox istər bu dəqiqə olsun, istər qışın fəslində olsun, bej, korичневый tonlar, kərpic tonları, bunlar həmişə kolleksiyanın daha zəngin tərəfinə düşür, daha maraqlı tərəfinə düşür. Adicə bir paltonun deyək, 3 dənə rəngi olur, qara, göy və kərpici tonlarda. Onun kərpici tonları daha belə rus demişkə baqatlı görsənir, daha belə maraqlı görsənir, samballı görsənir, bəli. Yəni bu rəng artıq eyni parçadır, eyni qiymətdir, eyni büdcədir. O rəng ona daha da gözəllik verir. Və hazırda əlinizdə olan o geyimdə. Çox sağ olun. Təşəkkür edirəm. Bu arada qeyd edim ki, mənim üzərimdə olan pencək də elə bu mağazaya aiddir. Çox bəyəndim. Xoşuma gəldi. Bizim müştərilərimizin arasında deməli çox da xanımlar ki, onlar da bizim geyimlərə müraciət edirlər. Bu çox gözəl bir haldır və biz bunu çox belə yüksək səviyyədə qiymətləndiririk. Bəli. Deməli, ən balaca razmerləri xanımlar geyinirlər oversize stilində. Bizim dərzilərimiz də var. Bunları onun əyninə belə deyək, otuzdururlar. Predelka deyirlər buna, dərzidir. Aysə olun belə. Və onu da uyğun şalvar falan, qardıra bir şey seçirik ki, biz axı kişi geyimləri mağazasıyıq. İndi kolleksiyamız ancaq kişilərə həsr olunub. Amma elə geyimlər də var ki, katan köynəklərdir, pencələrdir, bunları xanımlar da geyinə bilər. Çox da uğurlu alınır. Sizin xanım müştəriləriniz də var. Var, əlbəttə, çox da. Həm bir dəfə bizdə bu son dönəmlərdə, o cütlüklərdə bu şey əsas olur. Katan köynəklərin, misal üçün XS ölçülərini, ən balaca ölçülərini xanım alır, nişanlısı, sevgilisi, həyat yoldaşı isə öz ölçüsünü götürür. Onlar şəkil çəkdirəndə, istirahətə gedəndə eyni köynəkdən istifadə edirlər. Çox da gözəl görsənir. Biz də səhifəmizdə bunları paylaşırıq, kimsə icazə verirsə bizə. Bəs insanların xarakterini, xasiyyətini necə o geyim tərzinə görə bəlli etmək olarmı? Bilirsiniz, bizdə dövlət müəssisələrində və əsas müəyyən bir qurumlarda işgüzar geyim ciddi dress koddur. Qara, göy kostyumlardır. Onların arasında elə müştərilərimiz var ki, yüksək əhval-ruhiyyədə, yüksək pozitiv ab-havada olan insanlardır. Amma tam olaraq iş baxımından qara kostyum, göy kostyum geyindiyinə görə, ciddi görsənməli olduğuna görə onlar yəni o rənglərdən istifadə edirlər. Amma o rənglər geyinən insanlar demək olmaz ki, qara qabaqdır, demək olmaz ki, yox, aşırı cəhətdən ciddidir. Bu normal bir insanın iş halıdır. Hətta elə müştərilərim var, deyir Malik, əgər bugünkü gündə işdə mənə, misal üçün deyirəm, başqa bir rəng kostyum geyməyə icazə versəydilər, bizə o olsaydı, elə rənglərdən istifadə edərdim ki, qardiropda qalıb, ancaq altı bazarlar geyinirəm və yaxud da məzuniyyətdə olduğum günlərdə geyinirəm. Baxın belə müştərilərimiz az deyil. Bəs ən belə qeyri-adi rəng istəyən olub sizdən ki,
nə bilim, o qədər belə gözə çarpan neon rəng. Bu yaxınlarda ad çəksəm də yəqin ki olar. Aygün xanım Kazımovanın bir rəqs dəstəsi var. Onlar müraciət etdilər. Bir neçə biz onlara kombinlər hazırladıq. Bəli, onlar səhnə üçün. Sosial şəbəkələrdə də var, səhifədə də paylaşmışıq. Çox gözəl görsəndi. Sarı pencək, başqa rənglərdən də sifariş etdilər. Çox da maraqlı görsəndi. Həm oradakı qız rəqqaslar geyindi, həm oğlan rəqqaslar, musiqiçilər Aygün xanım mərkəzdə olanda onun ətrafında olan o rəqqaslar onun geyiminə uyğun. Belə bunlar çox vaxt özəl sifarişlə olur. Bunları da götürüb eləyirik. Yəni müştəridən asılıdır bu şeylər. Müştəri var ki, böyük çəkilidir. Belə deyə heç bir yerdə ölçü tapa bilmir, amma rəngli geyinmək istəyir və yaxud da astarsız pencək istəyir. O ölçülərini götürürük, Türkiyə fabriklərinə sifariş eləyirik. Bir həftə, 10 gün, bir aydan sonra ölçülər gəlir, geyinir, baxır, okey götürür. Baxın belə. Əsas odur ki, zövqünüzü biləsiniz, nə istədiyinizi biləsiniz. Müştəri nə istədiyini bilirik, qalanı buraxırlar. Bəs yaxşı, elə Aygün Kazımovanı qeyd etdiniz. Bizim məşhurlarımız da mən bildiyim qədər müraciət edir bura. Hansı məşhurlarla işləyirsiniz? Bizə görə bütün müştəri özlüyündə məşhurdur. Mən onları bir-bir sənət dostlarımız var. Birinin adını çəksəm, birinin adını çəkməsəm, biraz yaxşı çıxmaz, inciyərlər. Amma belə çoxdur. Həm dövlət belə deyə idarələrində işləyən, hamımızın tanıdığımız belə insanlardan da var, ictimaiyyətdə tanınan insanlar da var. Həm də belə sənət dostlarımız da var. İndi eləsi var, istəyir səhifədə paylaşaq onun. Eləsi var ki, istəmir. Ona görə ad çəkmək də düzgün olmaz, amma çoxsu ilə xoş bir ünsiyyətimiz var və bizim kolleksiyadan onun qarşılığında da var. Yəni çoxsunda belədir. Bəs kaprizli insanlarla necə qarşılaşırsınız? Çox olur kaprizli. Bilirsiniz, əsas onlarda bir məsələ olur. Elə adi insanlarda da çox vaxt bir insan eyni pencə ilə, eyni kostyumla bir toyda, bir ziyafətdə qarşılaşmaq istəmir. Yəni mən bu toya gedirəmsə, ancaq məndə olsun. Yəni belə bir şey. Bu xüsusən də sənət adamlarında belədir. Əgər məndə varsa, başqasında da olmasın və yaxud məndə varsa, bu hallar çox redki hallarda olur, nadir hallarda olur. Amma qarşılaşırıq. Misal üçün kombin ilə eləyirik. Bizim bir çox gözəl bir sənətçi dostumuz var, Rafael, klarnet çalan Rafael. Həm yaxın dostluğumuz var, həm daimi olaraq müştərimiz. Bu yaxınlarda qırmızı bir pencək ona mağazadan aldı. Ona elə look hazırladıq ki, bir kombin hazırladıq. Qara şalvar, qara köynək və o qırmızı pencək, o getdiyi məclislərdə elə görsənir. Ona elə təriflər orada deyirlər geyiminə görə. O da sonra telefonla məni yığıb deyəndə, Malik, çox sağ ol, çox gözəl alındı. İnanın, çox xoşdur bu şeyləri eşitmək, həqiqətən də. Yəni biz belə deyək də balaca, özümüzü çox balaca görürük də bu sektorda. Bu az müddətdə, bu balaca bir mağazada bu qədər sənətçi dostlar qazanmışıqsa, müştəri etibarı qazanmışıqsa, şükürlər olsun Allaha, yəni belə deyim. Aha, siz məsələn yaxşı kombinlər edə bilirsiniz də kişi geyimləri üzərində. Bəs xanımlar üzərində necə edə bilirsiniz, hansı kombinlər? Bilirsiniz, mənim praktikamda işlətdiyim mağazalar arasında ən çoxluq təşkil edən elə qadın mağazaları olub. O vaxtda bir İtalyan brendi var idi, Love Moschino. Moschino brendinin bir qolu. Hal-hazırda o marka Bakıda təsdiqatına bağlandı. Orijinal İtalyan brendi idi. Əsas da qadın kolleksiyasına köklənmişdi. Bizim praktikalarımız, oradakı sifarişlər, məhsulların İtaliyadan alınması, birbaşa olaraq özüm də orada iştirak eləyirdim və böyük bir təcrübə toplamışıq o sahədən. İndinin özündə də o illərdir yığılıb qalan müştərilər ki var. Məsələn, harasa bir ziyafətə gedəndə bəs Malik, bir məsləhət və ehtiyacım var. Bu rəngi bu rəngə kombin etmək istəyirəm. Olarmı etsəm? Necə görsənir? Yəni bir dost bağı qurmuşuq bu şeylərdə. Və bunlar da davamlı şəkildə eləyir. Əlbəttə çoxdur bizim ailə şəklində bura gələn müştərilərimiz. Gəlirlər burada şəkillər göstərirlər. Bax, deyir oğlum, bax bu rəngi almışam, oğlumun toyuna geyinəcəm. Sizcə bunu alım yoxsa bunu geyinim? Belə xanım müştərilər fikir bildirir. Yəni bizim də sahəmiz budur. Xoşdur biz üçün bunları eşitmək. Yaxşı, onda hazırda mənim əynimdəki kombini necə dəyərləndirirsiniz? Sizin kombininiz superdir. Sözün həqiqi mənasında qara şalvar, altından ağ bir tişört deyirdə, bir kofta, köynək və yaşıl pencək. Çox uğurlu bir kombindir. İşgüzar bir qadın, işgüzar bir bəyin geyindiyi bir kombindir. Uğurludur. Davamı gəlsin. Siz müsbət qiymətləndirdinizsə, o zaman zövqlü sayıla bilərəm. 100%. Təşəkkür edirəm, çox sağ olun. İstəyərdim biraz da aksesuarlardan danışaq. Az öncə diqqətimi çəkdi sizin o pencəyinizin üzərindəki olan aksesuar. Bəli.
O nədir? Deməli, aksesuar ümumiyyətlə də kişi kolleksiyasında aksesuar ən belə az istifadə olunan, amma ən baxımlı bir detaldır, belə deyim. Bəzən olur ki, insan bir geyim geyinir. O aksesuar o geyimin bir gözmuncuqsu olur, bir kulminasiya nöqtəsi olur. O oyuna tamamlandırılır. O olmayanda sanki bir şəkili bir rəssam çəkib, bir nöqtəsini qoymayıb, altına bir imzasını atmayıb. Bax belə, bizim də əksər müştərilərimiz mendil dediyimiz yaxa dəsmallarından istifadə edirik bunların kombinini tamamlayanda. Və təklif edirəm, deyir, axı mən heç vaxt taxmamışam bu yaxa dəsmallarını və yaxud əgər bu bir dənə taxmışıqsa da buna ehtiyac yoxdur. Ya yaxalıq olmalıdır, ya və yaxud da ya bu pin dediyimiz bu aksesuarlar olmalıdır. Müştərilərimiz əgər razılıq verirsə, bizimlə razılaşdırırlarsa, biz onlara həm pinlərdən istifadə edirik, həm yaxalıqlardan istifadə edirik. Bu kişi geyimində super görsənir. Çünki zaten başqa bir şansımız da yoxdur. Orada broşka yoxdur, daşlı-qaşlı şeydən istifadə eləmirik. Minimalizm. Ya düymə olur, dəyişilir, dəmir düymə qoyulur, ya platokdan istifadə olunur, ya nəsə bir balaca bir aksesuardan geyimi tamamlayır. Və rəng olaraq da baxıram. Rəng olaraq da uyğun olmalıdır. Bəli. Bəs bəzən mən bir neçə dəfə gözümə də sataşıb bir kişi güldən istifadə edib üzərində. O çox vaxt ziyafətlərdə olur. Bəyliklərdə biz onu çox eləyirik. Nişan ziyafətlərində, bəyliklərdə, əlamətlər bir günlərdə smoking dediyimiz bəylik kostyumunun üzərinə həmin o mendil əvəzinə, yaylıq əvəzinə o güldən istifadə olunur. Həmin o gülün də bir hissəsi də xanımın əlində olur. Buket bir orada bir tamamlayır, tamamlayır, ondan istifadə eləyirlər. Bəs yaxşı, ən asan və universal kişi kombinləri hansılardır? Mənə görə kişi qarderobunda olması gərəkən və rahat kombin olunan deməli geyimlərdən kətan köynək ağ rəngdə mütləq olmalıdır. Altından bej şalvar və lofer. Ağ kətan köynək, bej şalvar və lofer. Bu bir dəstimiz ola bilər. Və yaxud da tünd göy cins, ağ ola bilər, göy ola bilər, tişört ola bilsin və yaxud da krasovka. Bu iki kombin hansı ki yola baxsaz, universitetlərin qarşısına baxsaz, bizim gənclərimiz tərəfindən ən çox geyilən dəstlərdir, kombinlərdir və mütləq şəkildə hər bir kişinin qarderobunda bu olmalıdır. Yəni əlvi atının geyimdən artıq kombin hazırdır. Düşünmürsən ki, bu rənglə bu rəngi uyğunlaşdıra bilərəmmi? Rahat olur. Bəs hər gün tək bir geyim əşyası seçsəz, o hansı əşya olar? Mən onu deyərdim ağ köynək. O çünki həm qışda geyinirik, həm yayda geyinirik, işgüzar görüşlərimizdə geyinirik, toylara geyinirik, xeyir işə, hansı yerə getsək biz o ağ köynəkdən istifadə edirik. Həm dövlət müəssisələrinə, həm özəl təşkilatlara ağ köynək əvəz olunmaz bir geyimdir, mənə görə. Bəs rəng uyğunluğu baxımından kişilər ən çox nəyə səhv edir geyim tərzlərində? Bilirsiniz, ən çox rastlaşdığımız səhvlərdən biri əks rənglərdən istifadə etməsidir və yaxud da bir rəngin bir neçə tonunu yanbayan yığıb istifadə etməsidir. Sizin əyninizdə yaşıl pencəyi var. Əgər siz yaşıl yox, ya açıq yaşıl bir şalvar geyinsəz və altından da bir yaşıl rəngi xarakterizə edən bir köynək geyinsəz, çox qarışıq bir şey görsənər. Bu qarışıqlıq göz yorucu olar. Bu təkcə kişilərə aid. Ümumiyyətlə, həm qadın, həm kişi geyimlərində bəzi hallarda bu şeylə yaşanır. Onu da biz video çaxlarımızda da deyirik, müştərilərimizdə də aşılayırıq ki, bu səhvi deməzdim. Bir neçə tondan istifadə etməyə düzgün sayılmır. Düzgün sayılmır, bəli. Mən bunu məsələn bilmirəm. Misal üçün, yaşıl geyimisinizsə, altından tutaq ki, qara şalvar geyimisinizsə, okey. Amma açıq yaşıl da bir şalvar geyinsəz, bu artıq bir neçə rəngdən istifadə edirsiniz bir kombində. Çox qarışıq görsənir. Yəni bu illərin təcrübəsi var bu şeyin altında da. Ona görə bu yəni bir cümlə ilə ifadə olunmur. Amma belə baxanda da siz görürsüz ki, yəni, ikinci kombin daha yaxşıdır. Bəs siz məsələn baxırsınız da efirlərimizə də baxırsınız, bir neçə məşğullarla da işləyirsiniz. Yəqin ki, bəyənmədiyiniz tərzlər də mütləqdir ki, var. Başa düşürəm, at çəkməyə də bilərsiniz, bu sizin fikrinizdir. Ancaq bilmək istəyərdim ki, hansı məsəl üçün səhvlərlə qarşılaşırsınız? Bax, Allah bizi hərəmizi bir bədən biçimində yaradıb. Kimi kök, kimi arıq, kimi hündür boy, kimi balaca boy. Bəzən həm qadınlarda, həm kişilərdə öz bədənlərinə uyğun olmayan paltarları geyinirlər. Məsəl üçün, bu adam biraz çəkilidir, dar geyinir. Çox arıqdır, həddindən artıq boş geyinir. İndiki gənclərimiz
bu oversize deyilən bir geyim artıq Azərbaycan gənclərinin belə canına hopub, institut uşaqları var, məktəbli uşaqları var. Çox belə yaxşı da görsənmir. Özlərindən 4 razmer böyük şalvar geyinirlər, 4 razmer böyük, ölçü böyük köynək geyinirlər ki, adını qoyublar oversize. Hansı ki, oversize onların stili deyil, onların geyim tərzi deyil, heç bizim geyim tərzimizdə deyil. Yəni, biraz boş giymək olar, amma özündən bir 4 razmer böyük giymək, bu artıq yəni, gündəlik geyim sayılmır. Yəni, bu böyük səhvlərdir. Ondan sonra bir ara dəb yayılmışdı. Qışda orta boy 1.70, 1.65 adamlar görürdün ki, topuğuna qədər o uzun gödəkçələrdən istifadə edirdilər. O barama qurtunun o yuvasını necə o hörürək. O stillə kurtkalar giyinirlər, gödəkçələr giyinirlər. Belə şəhərə baxırsınız, hamı belə o yumru belə kurtkalarda və yerə balonka kurtkalar. Elə şey görsənir ki, belə idbar şəkildə görsənir ki, üzr istəyirəm ifadəmə görə. Yəni onun bədən biçiminə uyğun deyil. Qısa, manjetli, rəngli, içi təbii tükdən geyinsə çox da gözəl görsənir. Bir müştərimin gözəl bir sözü var, yeri gəlmişdi onu deyim. Deyir ki, Bakıda 3 şey heç vaxt dəbdən düşmür. Deyir ki, birincisi maşınlarda BMW, sigaretdə Malibra, geyimlərdə də dəri kurtka. Həmişə deyir dəbdədir. O bir yaşlı kişinin bir sözüdür. Yeri gəlmiş onu da deyim. Doğrudan da elədir. Dəri kurtka, nə bilim, hər bir geyimlə uyğunlaşdırırıq. Həm yazlığında, həm qışlığında, yəni bu bizim artıq yaraşan bir geyimimizdir. Düzdürmü? Əlbəttə. O uzun kurtka əvəzinə, o dəri nazik gödəkçəni geyinsələr, elə qəşəng görsənər ki, daha baxımlı görsənərlər. Bəli, daha bu şəxsi fikrimdir əlbəttə. Aha, təşəkkür edirik dəyərli fikirlərinizə görə. Sağ olun, çox sağ olun. Siz yəqin ki, dəbi izləyən biri kimi hər kəsin birinci belə geyiminə fikir verirsiniz, önəm verirsiniz. Bizim ictimai xadimlərimiz var, siyasətçilərimiz var və yaxud da elə məşhur müğənnilərimiz olsun, fərq etmir. Tanınmış simalardan, üzdə olan, efirə çıxanlardan kimlərin tərzini misal çəkə bilərsiniz ki, çox bəyənirsiniz? Elə insanlar çoxdur ki, düzdür, bizim müştərimiz heç vaxt olmayıblar, amma sırf işimiz bu sahədə olduğuna görə efirə çıxanda onun birinci geyiminə, istifadə etdiyi aksesuarlara mütləq şəkildə baxıram. Bunlardan biri bizim Gənclər və İdman Nazirimiz Fərid Qayıbovdur. Çox gözəl geyinir, həqiqətən də. Yəni, onun taxdığı aksesuar, geyindiyi geyim, rahatçılığı artıq efirdən izləyənə də yansıyır. Tam belə net olaraq gözəl geyinir. Bu bir. İkincisi, Heydər Əliyev Mərkəzinin direktoru Anar Ələkbərovdur. Çox gözəl geyinir. Həm istir idman dəst geyinsin, idman tərz, casual stilində dediyimiz tərzdə geyinsin, istir klassik tərzdə geyinsin. Çox gözəl görsənir. Həqiqətən də maraqlı geyinir. Kim onun geyiminə məşğul olursa, əhsən ona, buradan da efir vasitəsilə deyim. Sonra Qurban Qurbanov, bizim dəyərli Qarabağ futbol komandasının baş məşqçisi. Çox gözəl. Onun tərzi minimalist stildə və həm də bədəninə yaraşan tərzdə geyinir. Müğənnilərdən kimi deyim, Emin Ağalarov. Onun da tərzini çox bəyənirəm həqiqətən də. Doğrudan da belə çox yüksək səviyyədə geyinir. Monoton rənglərdən istifadə eləyir. Sonra aparıcılardan Rafiq Həşimov var. Bizim ASTV-də aparıcılarımızdan, qocaman sənətkarlarımızdan biri. Onu da buradan salamlayırıq. Müştərimizdir. O da çox gözəl geyinir. Dəbli geyinənlərdən biridir. Yəni çox saymaq olar. Birini deyib, birini deməsək yaxşı çıxmaz. Yəni belə diqqətinizi çəkənləri biz vurladıq bir neçə nəfər. Və biz bugün yəqin ki, sizin o yaradacağınız kombinlərə də nəzər salacağıq. Bir neçəsinin nümayişi olacaq və baxaq ona görə də fikrimizi bildirək, siz də fikirlərinizi bildirin. Təşəkkür edirəm. Çox sağ olun ki, dəyərli vaxtınızı ayırdınız, gəldiniz. O sonda bir neçə dəqiqə vaxtımız qalıbsa, bizim model qardaşımız da əynində onlara da baxarsınız. Öncədən məlumat verə bilərsiniz, hansı tərzlərə üstünlük vermişsiniz? Əsas bizim indi birinci verilişimizdir. İnşallah axarlı olsun, davamlı olsun. Növbəti çəkilişlərimizdə bunu daha maraqlı bir tərz halına salarıq. Bu elə bir mövzudur ki, müxtəlif şaxələndikcə şaxələnir, genişlənir. Burada biz kostyumlara üstünlük verdik. Həm katan kostyumları seçdik, həm biraz daha klassik kostyumları seçdik. Qoy geyinsin, əynində baxaq, qiymətləndirək. Buyurun. Təşəkkür edirik.